Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Azərbaycan Prezidenti Rusiyalı həmkarı ilə Brüssel görüşünü müzakirə edib, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mayın 31-də Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə zəng edib. Alp.az xəbər verir ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Telefon söhbəti zamanı Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-ci il 9 noyabr, 2021-ci il 11 yanvar və 26 noyabr tarixli razılaşmalarının regionda dinç həyatı nizamlanması və sabitliyin möhkəmlənməsi, iqtisadi əlaqələrin və nəqliyyat kommunikasiyalarının bərpası ilə bağlı konkret məsələlərin həlli xüsusi qeyd olunmaqla icrasının gedişi nəzərdən keçirilib. Prezident İlham Əliyev mayın 22-sində Brüsseldə Avropa İttifaqı Şurasının sədri Şarl Mişel və Ermənistanın baş naziri Nikol Paşinyan ilə görüşü barədə məlumat verib. Söhbət zamanı iqtisadi-ticari sahədə ikitərəfli əməkdaşlığın bir sıra aktual aspektləri müzakirə edilib. Hər iki tərəfin Rusiya-Azərbaycan strateji tərəfdaşlığının, o cümlədən Azərbaycan Prezidentinin 2022-ci ilin fevralında Moskvaya rəsmi səfərinin yekunları nəzərə alınmaqla bundan sonra da dərinləşməsi əzmində olması təsdiq edilib. Müxtəlif səviyyələrdə müntəzəm təmasların davam etdiriləcəyi qeyd olunub. Postmüharibə dövrünün əsas hədəfi Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılmasıdır. Bu istiqamətdə ardıcıl addımlar atılmaqdadır. Azərbaycan tərəfinin irəli sürdüyü 5 baza prinsipini Ermənistan siyasi rəhbəri qəbul edib. Artıq qarşılıqlı etimad mühitinin formalaşması istiqamətində addımlar atılır. Əsas məsələlərdən biri də odur ki, yaxın perspektivdə vətəndaş cəmiyyəti institutları arasında təmaslar başlasın, ekspertlər arasında ünsiyyət yaransın. Bu sözləri Axar Aza Milli Məclisin deputatı, siyasi elmlər doktoru Professor Elman Nəsirov deyib. Onun sözlərinə görə, son 30 ildə ilk dəfədir ki, Xarici İşlər Nazirliyi səviyyəsində telefon danışıqları baş tutub. Hər iki ölkənin müdafiə nazirlikləri arasında birbaşa kontaktlar mövcuddur. 3 dəfə Moskvanın, 3 dəfə isə Brüsselin təşəbbüsü və vasitəçiliyi ilə Azərbaycan və Ermənistan siyasi liderlərinin görüşü keçirilib. Xalq diplomatiyasından istifadə məsələləri əsas hədəflərdəndir. Göründüyü kimi, bütün bu addımlar nəticə itibarilə iki dövlət arasında sülh müqaviləsinin imzalanmasını şərtləndirmək məqsədi daşıyır. Bu, bizim hədəfimizdir. Çünki daimi düşmənçilik etmək mümkün deyil. Bizim Ermənistanla sülh müqaviləsi imzalamağımız vacibdir. Bu, Ermənistan üçün də olduqca vacibdir. Ermənistanın gələcək taleyi bundan asılıdır. Təbii ki, sülh müqaviləsi imzalasaq belə, biz Xocalı kimi hadisələri heç vaxt yaddan çıxarmayacağıq. Biz ermənilərin törətdiyi vəhşiliyi, vandalizmi unutmayacağıq. Ermənilərin Azərbaycanın tarixi mədəni abidələrini yerlə yeksan etdiyini unutmarıq. Biz bunları unutsaq, bizi tarix bağışlamaz. Eyni zamanda onun da fərqindəyik ki, təmaslar labüddür. Deputat Ermənistan Başnazirinin Azərbaycana gəlməsi məsələsinə toxunaraq qeyd edib ki, əgər sülh müqaviləsi imzalanarsa, münasibətlər normallaşarsa, dərhal olmasa belə müəyyən perspektivdə gələ bilər. Amma bir mənalı deyirəm ki, iki hərbi caninin Azərbaycana gəlməsi heç bir halda mümkün deyil. Bunlardan biri Köçəryan, digəri isə Sərkisyandır. Onlar hərbi canidirlər. Əlləri Azərbaycan xalqının qanına batıb. Onlar həbs olunmalı və törətdikləri cinayətlərə görə məsuliyyət daşımalıdırlar. Bir daha qeyd edirəm ki, münasibətlərin normallaşdırılması heç də o demək deyil ki, ermənilərin başımıza gətirdiyi bütün cinayətləri unutmalıyıq. Biz unutmamalıyıq və eyni zamanda onun da fərqində olmalıyıq ki, iki tərəfli münasibətlərimizdə yeni səhifə açılmalıdır. Elə bir səhifə ki, nəticə etibarilə bu regiona uzun müddətli və davamlı sülh gətirmiş olsun. Bir neçə gün öncə həbs edilən Müdafiə Nazirliyinin Daxili Təhlükəsizliyi, həmçinin Təhsil Tədris və Elmi Tədqiqatlar İdarəsinin sabiq baş zabiti Zahid Niftəliyev barəsində yeni məlumatlar əldə olunub. Redaktor Az Bizim Media istinadla xəbər verir ki, hazırki mərhələdə iş üzrə 17 nəfər zərər çəkmiş şəxs kimi tanınıb. Məlum olub ki, Zahid Niftəliyev Müdafiə Nazirliyinin vəzifəli şəxsləri ilə əlbir olaraq həm müddətli hərbi qulluqçuların, həm də zabit gizir heyətinə daxil olan hərbi qulluqçuların xidməti yerlərinin pul müqabilində dəyişdirilməsinə təmin edib. Qadın hərbi qulluqçuların isə qanunsuz yolla xidmətə qəbul edilmələrini təşkil edib.
onun qanunsuz sahibkarlıqla da məşğul olduğu bildirilir. Həmçinin bildirilir ki, Zahid Niftəliyevin qanunsuz əməllərindən ziyan çəkmiş şəxslərin dairəsi genişlənməkdədir. Hazırda Zahid Niftəliyev dələduzluq və vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərməyə təhrik etmədə ittiham olunur. Lakin ibtidai istintaqın gedişində onun barəsindəki ittihamın daha ağır maddələrə tövsif olunma ehtimalı var. Qeyd edək ki, Zahid Niftəliyev ordunun keçmiş baş qərargah rəisi Nəcməddin Sadıqovun yaxın adamı sağ əli hesabı olunurdu. Qeyd edək ki, o Xuyapa Zahid ləqəbi ilə tanınıb. Dağlıq Qarabağ münaqişəsinin həlli müharibə yox, sülh deməkdir və Ermənistan regionunda sülhün və stabilliyin bərqərar olunması üçün səylərini davam etdirir. Yeni Sabah az erməni mediasına istinadla xəbər verir ki, bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan xarici mətbuata müsahibəsində deyib. Mirzoyan əlavə edib ki, 9 noyabr 2020-ci il bəyanatı qəbul edildikdən sonra orada nəzərdə tutulmuş bir çox məsələlər həllini tapmayıb. Nazir deyib ki, Bakı hələ də erməni əsirlərin hamısını azad etməyib və Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti altına keçmiş ərazilərdə erməni mədəni və dini abidələri məhv olmaq təhlükəsi qarşısındadır. Mirzoyan iddia edib ki, Azərbaycan Dağlıq Qarabağda atəşkəs rejimini pozur. Biz dəfələrlə demişik ki, Azərbaycanla Dağlıq Qarabağ münaqişəsinin hərtərli tənzimlənməsi, o cümlədən Dağlıq Qarabağ xalqının hüquqlarının müdafiəsi və bu bölgənin yekun statusu da daxil hərtərəfli sülh danışıqlarına başlamağa hazırlıq az politika ifararat Mirzoyan qeyd edib ki, mayın 22-sində iki ölkə liderlərinin Brüsseldə keçirilən görüşündə Azərbaycan-Ermənistan sərhədinin delimitasiyasına və regional kommunikasiyaların açılmasına dair razılaşma əldə olunub. Ermənistan Xarici İşlər Naziri bildirib ki, əgər Azərbaycan bu prosesə əvvəllər dəfələrlə etdiyi kimi maneə yaratmazsa, irəli doğru addımlar atıla bilər. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Türkiyəyə səfər edəcək. Kanal AS xəbər verir ki, bu barədə Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Lavrov Buğda məsələsi də daxil olmaqla Qara Dənizdə təhlükəsizlik dəhlizinin açılmasını müzakirə etmək üçün iyun 8-də Türkiyəyə gələcək, Çavuşoğlu bildirib. Qeyd edək ki, ötən gün Türkiyə və Rusiya liderləri telefon danışığı zamanı Qara Dənizdə təhlükəsizliyi və taxılın daşınması da daxil olmaqla bir sıra məsələlərdə razılıq əldə edib. Bu tip xəbərləri niyə tirajlandığını demək çətindir. Bunu Yeni Sabah AZ açıqlamasında siyasi şərhçi Fikrət Sadıqov bildirib. O, Qərb mətbuatında Putinin ölümü və yaxud xəstəliyi ilə bağlı ortaya atılan iddialara münasibət bildirib. Putin xəstədir yaxud ağır xəstəlik dövrü keçirir və onun ömrünün axırına qısa bir müddət qalıb. Bunların hamısı ehtimallardır. Bu ehtimallar da müəyyən dairələr tərəfindən yayılır və birmənalı şəkildə Putinin düşmənləridir. Sözsüz ki, media təbliğat maşınıdır, Putinin ölüm yaxud xəstəlik xəbərləri də təbliğatdır. Belə xəbərlər cəmiyyətdə xalq arasında vətənpərvər yanaşmaya mənfi təsir üçündür. Qısası, məqsəd yönlü bir işdir. Şərhçinin sözlərinə görə reallığı heç kəs bilmir. Nə biz, nə şairləri yayan, nə də ki onu eşidən. Fikrət Sadıqov tarixdən misal gətirib. Həqiqətən də xəstə olan dövlət başçılarının vəziyyəti heç vaxt ictimaiyyətə bildirilməyib və bu gizli saxlanılıb. Yaxşı yadımdadır, Leonid Brejnevin ölümü yaxud Stalinin ölümü bir neçə gün sonra elan edildi. Odnoklassik Instagram ətraflı son vaxtlar ölkədə i95 premium markalı avtomobil benzininin satışında məhdudiyyətlərin olması və yaxın zamanlarda qiymətinin bahalaşması ilə bağlı məlumatlar yayılır. AS Avropa Birliyi haqqama məsələ ilə bağlı SOKAR-ın İctimaiyyətli Əlaqələr və Kommunikasiya Xidmətindən bildirilib ki, yayılan məlumatlar doğru deyil. Heç bir məhdudiyyətdən, bahalaşmadan söhbət belə gedə bilməz. Çox güman ki, məhdudiyyət hər hansı yanacaq doldurma məntəqəsində yaranmış texniki problemlə bağlı olub. Məlumatda o da qeyd edilib ki, ölkəmizdə fəaliyyət göstərən bütün SOKAR brendli yanacaq doldurma məntəqələrində, eyni zamanda Siyazəndə fəaliyyət göstərən hər iki idimdə AI-92 və digər yanacaq növlərinin satışı ilə bağlı heç bir çətinlik yoxdur. Hazırda qeyd olunan yanacaq növünün satışı fasiləsiz olaraq həyata keçirilir. Qeyd edək ki, neft məhsullarının topdan satışının həyata keçirilməsi, qəbulu və saxlanılması məqsədi ilə Bakı şəhərində və Respublikamızın digər bölgələrində SOKAR Petroleum GSC-yə məxsus neft terminalı bazaları fəaliyyət göstərir. Respublika üzrə bunlar 11 ədəddir.
qeyd olunan tüplərdə digər yanacaq növləri ilə yanaşı dizel yanacağının da topdan satışı həyata keçirilir. Bununla da Respublikamızda fəaliyyət göstərən başqa yanacaq doldurma məntəqələri və yerli sahibkarlar və neft məhsullarına olan tələbatlarını ödəmək üçün SOKAR Petroleum GSC-yə məxsus qeyd olunan neft terminalı bazalarından lazımi qədər neft məhsullarına eyni zamanda dizel yanacağını əldə edərək öz tələbatlarını ödəyə bilirlər. Xatırladaq ki, I-95 Premium və I-98 Supermarkalı yanacaq növləri ölkədə istehsal olunmur. Hazırda SOKAR'ın balansında olan Heydər Əliyev adına Bakı Neft Emalı Zavodunda ancaq I-92 markalı benzin istehsal olunur. Yuxarıda isə qeyd olunan benzin markaları ölkəyə idxal olunur. I-92 markalı benzinin qiyməti Tarif Şurası tərəfindən tənzimlənir. Digər benzin markalarının qiymətləri isə onların alış bazarındakı qiymətlərdən asılıdır. I-95 Premium və I-98 Supermarkalı yanacaq növlərinə olan qiymətlər axırıncı dəfə ötən il sentyabrın 15-də artıma doğru dəyişib. Hazırda I-98 1,9 manata, I-95 isə 1,6 manata satılır. Bundan öncə I-95 Premium'un 1 litrinin qiyməti 1,45 manat, I-98 Supermarkalı benzinin qiyməti isə 1,6 manat təşkil edirdi.